set it off, and he scores! Was Harry scored there? The first big technique that he does. Big star in Azerbaijan because he does train with the able-bodied, and he trained. He left the coach here, I think. I don't know if he'll get any scores for that, but... Əziz AFTV izləyiciləri, biz sizlərə bilirsiniz ki, AFPARK-a gələn qonaqlarımızla bağlı tez-tez reportajlar təqdim edirik və bu dəfə də AFPARK-ımıza çox sevilən dostlarımızdan biri, bizim fəxrimiz olan, gözəl idmançımız olan İlham Zəkiyev bugün AFPARK-ın məhz qonağıdır. İstədik ki, AFPARK-a gəlibsə biz də onlarla gözəl bir müsahibə təqdim edək, gözəl bir reportaj təqdim edək və sizləri də o Avropa oyunlarındakı o həyəcanı, o gözəl anları sizlərlə birlikdə bölüşsün o fikirlərini. İndi hazırda mənim yanındadır. İlham qardaş, xoş gördük. İlk öncə biz Avropa oyunlarında bütünlüklə hər bir idmançımızın uğurlarına sevinirdik və içi siz də həmsinin və sizin də çıxışlarınız həm televiziyada qarşısında əyləşənlər tərəfindən, həm də həmin arenada olanlar tərəfindən böyük ruh yüksəyi ilə qarşılandı və çox sağ olun ki, siz də bu etimadı doğrultdunuz. İlk öncə sizin Avropa oyunlarındakı fikirlərinizlə bağlı bu yarış, onun üstünlükləri, bax bizə nələr bəxş etdi, bax sizin öz fikirlərinizi eşitmək istərdim. Çox sağ olun. Yəni, bu Avropa oyunları Azərbaycanda çox şey verdi. Bəzi qara yaxmalar olurdu bu Avropa oyunlarından qabaq, bu nəyə lazım, bu boyda pul xərcləyən. Bu boyda pul, cənab prezidentimiz Azərbaycanın gələcəyinə yatırım oldu. Bu uşaqlarımız, bu boyda idman qurğuları, bunlar hamısı bizə qaldı. Bu Avropa oyunları qutarı, bunlar hamısı bizə qaldı. Bu idman qurğuları, bunların hamısından bizim gənclərimiz, bizim uşaqlarımız istifadə edəcək. Bu da sağlam gələcək. Bəli, sağlam böyəcəklər. Bunlar hamısı çox gözəl bir nəticəsi olacaq. 50 ölkə arasında Azərbaycan çox yüksək nəticə göstərir. Yarışlardan qabaq heç kəs bu proqnozu vermirdi. Ən azından onluqda Azərbaycan qərarlaşdığını deyirdilər. Yəni, ürəklərindən keçsə də qorxurdular bunu dilə gətirmək. Amma şükürlə olsun Allahın belə idmançılarımız da böyük əzimkarlıq göstərdi. Yəni, cənab prezidenti Mehriban xanımın etimadını doğrultdular. 56 dənə medal qazanmaqla onlardan 21-i qızıl idmançılarımız ikinci pillədə qərarlaşdırdılar. Bizdən sonra oldu böyük, yəni Avropa ölkələrindən İngiltərə, Fransiya, Almaniya, bunlar bizdən sonra oldular medalların sayına görə. Çox böyük bir nəticədir. Mən bütün Azərbaycan xalqın, başda cənab prezident İlham Əliyev və Mehriban xanımı olmaqla təbrik eləmək istəyirəm. Bu çox yüksək nəticədir Azərbaycan üçün və bütün Azərbaycanlı, bütün Azərbaycanı təbrik eləmək istəyirəm bu nəticə ilə bağlı. İlham qardaş, sən səmiyyətdə ilə gəlirsən deyə müraciət eləməz qardaşım. Çox nəticələr qazanmışsan, çox uğurların olub və bizim başımızı çox ucalara, zirvələrə qaldırmışsan. Həm beynəlxalq, ölkə daxil, ölkə xaricində çox yarışlar olmuşsan. Amma Avropa oyunlarının yəqin ki, sənin yaddaşına xüsus olaraq önəm kəsb eləyəcək. Təbii ki, bu Avropa oyunları bu bir tarixdir. Necə ki, Olimpiya oyunları deyəndə ilk əvvəl Yunanistan yada düşür. Bundan sonra 5 il, 10 il, 100 il sonra Avropa oyunları deyəndə Bakı Azərbaycan yada düşəcək. Və mənə o tapşırılan missiya Olimpiya stadionunda məşəli alovlandırma. Bu da bu böyük bir tarixi bir hadisə idi, məsuliyyətli bir iş idi. Və evdə güləşmək bu məsuliyyətimizi bir an artırırdı. Doğma divarlar, bizə güc verir, yəni doğma divarlar, azarkeşlər. Və mənim final görüşmə cənab prezidenti şəxsən gəlib baxmaq, yəni məsuliyyətimi bir an artırsadı, mənim gücümü də bir an artırdı, mənim finalda uduzmağa haqqım yox idi. Və şükürlə olsun Allahın belə mübarək Ramazan ayədə bütün dost, tanış, qardaşlar, vazla hamısı dua elədi. Allah da Allah da onlar dualarını eşitdi, məni qalib eləməklə bütün xalqımızı sevindirdi. Sizin nə idi? Və yəqin ki, sizin cənab prezidentin medalları sizə təqdim etməsi qalib kimi, o hisslər bir idmançı kimi çox böyük hisslərdir. Çox belə böyük, fəxr edici və qürur verici bir hisslər idi cənab prezident. Və bildiyinizə görə mən 26 iyun Silahlı Qüvvələrin yaranması günü də güləşirdim və cənab prezidenti 26 apreldə bizdə Atəşkəhtdə cənab prezident məşəli alovlandıranda orada mənim cənab prezidentlə bir söhbətim oldu ki, cənab prezident
26 iyun, yəni Silahlı Qüvvələr günü mən güləşəcəm və çalışacağam Ali Baş Komandanımıza medal hədiyyə edeyim bu günə. Cənab Prezidentə Mehriban xanım da deyir ki, İram, səndən qızıl gözləyirik və şükürlər olsun Allahın böyünə. Cənab Prezident medalı mənim boynuma asana, mən ilk əvvəl onu Silahlı Qüvvələrin yaranması günü münasibətə təbrik elədim. Sonra ondan xahiş elədim, mənim yanıma birinci yerə kürsüyə çıxsın. Sağ olsun, o da mənim xahişimi yerinə yetirdi. Yanıma çıxandan sonra mən ona dedim ki, cənab Ali Baş Komandan əskər Zəki verdiyiniz döyüş tapşırığını yerinə yetirir. Yəni, qızıl medalı qazanım. O da çox sevindi, deyiləm. Azərbaycan səninlə fəxr edir. Qucaqladı, təbrik elədim mənim. Biz də sizinlə fəxr edirik və bu Avropa oyunlarında ki, bizim uğurlarımız göstərdi ki, bütün dünyada, bütün dünyaya bəyan etdik ki, bəli, bizdə idman çox güclüdür və idmana dövlət tərəfindən çox böyük diqqət və qayğı var. Təşəkkür edirik bir daha və sonda sizin Afpark haqqında da gəlmişsiniz, fikirlərinizi eşidərdik. Afparka gəldi, elə bir nağıla düşmüş, çox gözəl bir şəraiti var, çox əla bir şəraitdir burada. Təşəkkür edirik, Allah razı olsun, qapılar həmişə yüzünüzü açıqdır, minnətdarım, təşəkkürlər.